Rəssizi çəkil-çüyür, deyənə bilər. Bu çəkiliş vaxtı göndərir də, mən xud çətin edəm. Yəni, belə bir çətinliklə olub və düzü mən kino çəkil, yəni kinoda işləyəcəyimi ümidim. Yox, mən teatr üçün istəyirdim və teatrda yer olmalı, o vaxt mənə götürmədilər. Rəhmətli Rahim Hüseynov vardı, bir rektor. O dedi ki, qal, bəlkə mən səni rayon teatrlarına göndərmirəm. Qal burada, sənə lazım olacaqsan burada. Sonra belə oldu ki, kinoda aktyor yığdılar və mən getdim rəhmətli Ədil İskəndərovun yanına. O da belə baxdı, mənə dedi ki, qadaq, boy buxun yaxşıdır, amma içində nə var bilmirəm. Dedim ki, orada mən gəldi, ya sən bilirsən ki, burada biz məşhur aktyorları, artıq kinoda çəkilmiş aktyorları götürürük. Məsələn, Leyla Bədirbəli, Məlik Dadaşov, Şəhmar Ələkbərov, Həsən Məmmədov. Dedim, oğlum, mən çəkilməmişim, amma mən də istəyirəm çəkilməm. Dedi ki, onda gəl belə eləyək. Səni mən bir il şərti götürürəm. Sən bir il bizə lazım olduğun bir ilin içində oldun. Olmadın da mən sənə deməyim. Özür gəl ərzəni yaz, get. O rəhmətli Ədil İskəndər orada belə xasiyyətli vardır. Məsələn, kimi işdən qovuruydu, dedi ki, qada, git qapısıya denən səni burada buraxma. Belə bir xasiyyəti vardır. Belə oldu ki, bir suda Ədil İskəndər o bir neçə, bu məşhur rejissor olub, amma bir neçə filmdə Kərbəlanı oynayır axırıncı aşırımdadır. Bax, həmin o adam çox belə zəhimli və gözəl adam idi. Öz millətini sevən adam. Belə oldu ki, mən Nəsimiyyə çəkildim, sonra mən Lənkəranda Əbdül Mahmudovun bir diplom işində çəkildim. Eşitdim ki, filmi qəbul edirlər. Mən geri döndüm və dedilər ki, çox yaxşı qarşılırlar. Rəhmətli Ədil İskəndərov koridorda gedirdi. Çünki o koridorda gedəndə heç hamı gizlənirdi. Çünki koridorda gezən adamdan zəhrəz deyil ki, qadır, sən deyəsən bekarsan, boşsan. Ona görə o koridora çıxanda hamı gizlənirdi. Mən istəyirəm buna görüşəm, gəldim qabağına belə dedim ki, salam edəkəm, dedim ki, ələkəm, keçdik. Qadır, gəl bura sənə bir öpüm. Dedim ki, sən baxdım, çox gözəl, təbrik edirəm. Dedim ki, dedim, mən o bir il tamam olur, şərt qoymuşdu axına. Mən gedim ya qalım dedi, yox qadır, sən qaldın da, sən qaldın. Və o minvalla mən qaldım və filmlərə çəkildim. Rəsim bəy, elə bir obrazınız oldu ki, canlandırdıqdan sonra obrazla barışmayasınız. Aha. Və valla mən, belədir ki, teatrda, belədir ki, gündə canlı tamaşaçı ilə ünsiyyətdə sən çıxırsan, oynayırsan. Bugün müəyyən bir nəsə orada xırdalıqlar, şiştiriklər edirsən və dəyişə bilirsən. Amma kinoda belə bir şey var ki, çəkildim qaldı, o yəni onu sonra istəsən də barışmaq istəsən də, ya istəməsən də, yəni bu sənlik deyil. Artıq o ekrandadır və ona görə mən müəyyən rollarımın, məsələn, olub ki, mən onunla razı qalmamışam. Çünki, bilmirəm, ya senaridən gələn, ya rejissor olan və yaxud elə özümün nəsə o rolə düz gəlməməyimdən ola bilsin, bəzi işlər alınmayıb. Amma mən çalışmışam həm çünki mənə verilən işin öhdəsindən gəlir. Sovet dövründə çəkilən Babək filmində Azərbaycanın azadlığından danışmaq nə qədər cəsarət tələb edirdi? Azərbaycanın azadlığından danışmırdı. Ona görə ki, o vaxtı Moskva icazə verməzdi bizə. Biz Babək dövründəki Azərbaycandan danışırdı. Ona görə o qəbul edirdi. Amma biz desəydik ki, indiki Azərbaycanı azad görürəm, o bu filmi Moskva buraxmazdı. Yəni, Babək o dövr üçün deyir ki, mən azadımı, Azərbaycanımı azad görməyincə qılıncımı qınına qoymaram. Yəni, o dövr üçün, o bizim dövr üçün
emirli, ama şükür ki belə bir iş oldu ki, Azərbaycan azad oldu. Azadlık. Bugün belə də biz müstəqil ölkədə yaşayırıq. Azadı, söz azadlığı var. Düzdür, bəzən müəyyən adamlar buna görə cəzalanırlar. Amma ayrı-ayrı məmurlar tərəfindən. Amma siz cavansız. Sovet vaxtı ilə bugünkü gündə çox böyük fərq var. Yəni, elə vaxt var ki, biz bir-birimizə söz deyəndə qorxurduq, kənara baxırdıq ki, görəsən, söhbəti gedib deyəndə. Yəni, bugün o bayədə azadlıqdır. Bugün, bilirsiniz, bəzən şikayətlərimiz də var, bəyən cəmiyyətin çox çatışmayan cəhətlər də var. Amma bununla bahəm, qabiliyyətli, bacarıqlı adama yol var. Yəni, işləmək istəyən adam, qabiliyyətli adama yer var. Yəni, belə götürsən, bugün azadlıq var, hər yerdə var və ondan düzü əndazədə istifadə etmək lazım. Yəni, azadlıq özü xaos dövrü, azadlıq özü elə şeydir. Dərəbəylik deyil ki, yəni müəyyən bir qaidə qanun da olmalıdır. Onların ümumiləşdirilmiş obrazı var. Dediğim odur ki, mənim biraz bəzən səhv salırlar, yəni obrazı. Çünki mən aktoram, mən bəzən deyirlər ki, sən özü oynamışsan, deyirəm, yox, mən özüm olmamışam. Mən özüm tamam bir başqadım, mən özümü dostlarım yaxşılanır ki, mənə nəcələmam, xarakterim, çatışan, çatışmayan cəhətlərim olar deyir. Amma mən oynadığım rollarını heç türlü oxşamıram. Düzdür, oynadığım rollardan nəsə orada o hissləri ki, mən içimdən keçirdirəm, beynimdən keçirdirəm və ola bilsin ki, müəyyən cəhətlər məndə bir insan kimi formalaşmağımda köməyi bəlkə də olur. Amma mən olar deyiləndə, yəni mən başqa-başqa şeylərdir. Rejissor da elədir. Rejissorun ilk uğuru odur ki, təbii ki, ssenari materialı yaxşı olmalıdır. Bir də ki, rolları düzgün seçmək. Bu barədə o aktrisaların hərəsinin öz yeri var və hamısı yaxşı aktrisadır və mən bu vaxt çəkilmişəm. Sizin ən son çəkiliniz filmlərdən biri də Cavid Ömrü. Cavid Ömrü bu dövr ərzində hansı olurlar əldə? Beynəlxalq və ya Azərbaycan lafın hansısa festivallar olacaq? Yox, heç bir festivallar olmayıb. Valla, Cavid, mən bir dəfə deymişəm, anarım da xoşuna gəlməyib, Ramiz Mirzəyev də xoşuna gəlməyib söz. Amma bu mənim şəxs sözümdür. Mən, məsələn, biraz Hüseyin Cavid filmi düzdür, onlar başqa niyyətdən çəkiblər. Biraz tanıtmaq barəsində çəkiblər. Yəni, çox təəssüf ki, indi mən bugün belə fikir var. Bu sizə aiddir, amma bəzi yerlərdə bəzi cavanlar, məsələn, Cəlil Məmməd Quluzadənin Sabiri, Cavidi tanımırlar, yaxşı bilmirlər. Demək ki, bunu bir dərslik kimi, yəni onun keçdiyi günlər xronikal sənədli bədii film kimi çəkilib. Amma mən istərdim ki, o bədii film kimi, onun o Sibirdə çəkdiyi əziyyətləri də oynayayım. Nəsə, bunlar belə bir şey fikirləşdirlər. Və mənə yerə gəlir ki, bu da çox lazımdır, vacibdir. Çünki elə bir adamın mütləq millət tanımalıdır. Bilməlidir ki, belə bir oğul olur. Çox gözəl şey deyilmək. Qabiliyyətiniz var, bəs yazmaq necə? Yox, mən yaza bilmirəm. Mən şeir o vaxtlar deyirdim, ondan sonra biz sizə hadisə danışacağım.
Günlərin bir günü mən Babək filminə hazırlaşıram çəkilməyə. Həqiqətə belə bir fikir vardı ki, bu bir-birinə oxşayacaq. Təbii ki, mən üzümü dəyişəsi deyirəm ki, yəni mən Nəsimə oynamışam, indi Babəki təsdiq edirlər. Və Babəkin gelişi, duruşu, hərəkəti, danışıq tərzi təbii ki, qrimi, nə bilim, hadisələr tamam fərqlidir. Və gündən bir günü Zərdabda bir toya gitmişdim, dostlarımla. Orada bir nəfər vardı, dedi ki, siz Nəsimədən şeir dediniz, bir dənə o şeiri deyirlər. Dedim ki, mən də demək istəmirəm. Dedim ki, valla, mən biraz Nəsimini unutmaq istəyirəm, çünki mən Babəki seçiləcəm. Ona görə bir anlığa, bir müddət Nəsimidən uzaqlaşım belə. Yox da belə dedim, yox da mən istəyirəm yadıma salmayan belə. Mən indi bir sözdən dərdəyim, mən at belindəyim, öncə ipadroma gedirəm, at minməyi öyrənirəm, qılın. Qad ki, istəyirsən at gətirək, amma şəhəri deyirəm. Mən yəni, mən bu cürə deyirəm, o deyir ki, yox, əgər lazımsa at gətirək. İndi o sözümüzün, mən şəhəri yazmaqla yazmaq qabiliyyətim yoxdur, amma cavanlıqda televiziyada bədi qirayətlə məşğul olmuşam və bugün də o qirayətlə məşğul oluram. Bax, məsələn, bu yaxında Quran-ı Kərim mənim səsimlə disk kimi çıxıb. Sonra bax, bu dəqiqə buradan İsa Peyğəmbərin yazırlar, mən də İsa Peyğəmbərin səsini yazıram. Yəni, bax, belə işlərdə iştirak edirəm ona bir. Çünki mənə xoşbəxtlik nəsib olub ki, İran filmləri var, İmam Rıza, Əli Ələssalam, İmam Hüseyin, hamısının onlar səsini mən yazmışam. Və sonra İsa Peyğəmbər, sonra da Quran-ı Kərim. Yəni, bu mənim üçün bir böyük şərəfdir ki, o qədər məndən qabaq gözəl səslər olub, Ələskər, Ələkbərovun səsini mən indi də heyranım. Yəni, gözəl səslər olub, amma o aktorlar mən indi yazdığım şeyləri o vaxt icazə vermirdilər. Yəni, belə şey olmazdı. Rəhmətli Əli Fəhmi Nəsimi filmində məsləhətçi idi. Dedi ki, mən Quran-ı Kərimi tərcümə eləmişəm. Bu nə cür bir ölkədir? Onu çap eləməyə qoymurlar. Rusca var, Azərbaycanca qoymurlar. Bu, əlbəttə, Moskvanın siyasəti idi o vaxtı. Biz öz Quran-ı Kərimə bilməməliyik. Yəni, qoymurlar bizi, onu geniş kütlə oxusun, bilsin ki, bu nədir. Yəni, bu barədə, mən xoşbəxtəm ki, indi bugün belə bir o işlər mənə nəsib olub və mən məmnuniyyətlə onu eləyirəm. Nəsimdə söyləyəcəyiniz qəzələrdən bizə yeni söyləyəcək. Af gətirmək lazımdır. Söhbətimizin axırı salab axırda deyil. Axırdır. Sağlığında qiymət verir insanlara, şairin fikri və qalısı olsun. Mənə elə gəlir ki,